İzləyicilər. PUBG Mobile videosuna xoş gəldiniz. İndi gəlin girək PUBG-yə. Görək nə olur. Bilmirəm, PUBG incələməsi eləyəcəyik. Təzə Royal Pass'ımız gəlib, gördüyünüz kimi. Təzə görəflər gəlib. Ünvanlar gəlib, onlara baxacağıq. Bildiyiniz kimi 7 yıl dönüm gəlib, Ramazana özəl etkinliklər gəlib. Dəm, cihazçısını qayıdıram. Bəli uşaqlar, qaldığımız yerdən davam edirik. Baxın, birinci RP incələməsindən başlayaq. RP-mizə girək. Düzdür, mən açmışam RP-də. İndi başdan incələyib bir-bir görək nə var. Baxın, belə bir dənə başlıq, birinci səviyyədə belə bir şey var. Kaskdır, başlıqdır, nə bilim, paltardır. Bu deyəsən dovşana özəldir. Bir dənə M16'mız var. Sonra kaskımız var, bir dənə belə emojimiz var. Uçağımız var. Uçaq da ki, uçaq da. Öldürəmədim. Bir dənə belə emojimiz var. Bu nə emoji? Yersiz emojidir, amma olar. Bir dənə belə 40 səviyyə destansı setimiz var. 45 səviyyədə belə bir kaskdır, nədir, başlıqdır bu deyəsən. Bir dənə, bu nədir? MK47. Bu nə ara gətirdilər bunlar? 50 səviyyədə MK47 yüksəldə bilirsə, VSS-miz var, belə. Bir dənə emojimiz var, böyle bir emoji, çantamız var. 3 səviyyə, 3 səviyyə heç bilinmir. Sonra bir dənə belə dəvə, mod dəvəyə görə olduğuna görə yəqin ki dəvə gəlir də. Bir dənə belə Miramar üçün otobüsü, minibüsümüz var. Nə də? Vay, emoji çarpıldı. Aşırı normal. Bu nə də? Ya bu nədirsə bunun içərisinə cin girib, onu başa düşmədim daha. Bir dənə belə M7'miz var, Beryl'ımız. Yəni də belə axırıncı destansımız budur. Yəni bunu da yoxlayırıq. Belə bir destansımız var. Keçək o biri şeylərə. Bir dənə baxın. Belə bir şey var. Şeylər gəlib, 7 yıl öncə belə bir şeylər gəlib. Bunlar yəqin bilirsiniz, çox öz görmüsünüz. Ünvanlarım da ki, bunu da ki, yəni belə bir ünvan almaqdan ötürü, yəni 3 il, 2 il qalbadır ki, 21 Martda girməlisən oyuna. Bir dənə də belə sizə yəqin çoxunuz bildiyiniz bu şeyi bilirsiniz də, bu emojini almağı mən almışam. Yəni bu biri masda dəvə girməlisən, Erangirdə, bir dənə nə bura girməlisən. 3 maçda qılıncı yüksəltmə, göy mavi qılınc olmalıdır, sarı yox, mavi qılıncla adam öldürməlisən. Bir dənə də ki, Erangirdə bu girəndə öz göstərir, onları keçməlisən. Emojimizdəki gördüyünüz kimi budur da, yəni baxın emojimiz budur. Belə bir emojimiz var. Yəni belə bir emoji superdir. Emoji deyil, sadəcə nə özəlləşdirmədi də. Emojimiz budur, o gedən gələn. Bir dənə də sizə test, mənim hesabımdır, yəni gördüyünüz kimi. Bir dənə belə hesabım var. Bir dənə belə şeyim var. Bu arada, yəni çoxunuz bilmirsiniz də, bu qrafik var idi, qrafiklər. Onları telemetdən ötürü belə bir özəlliyimiz gəlib. Çox super bir şeydir də, yəni. Burada nə qədər qrafik varsa hamısını eləyə bilirsiniz. Söndərib burada matalya kasa bilirsiniz. Amblem, matalya, nə bilim, çox şey kasa bilirsiniz. Yəni videomuz bura qədər. Bunu inşallah bəyənib kanala abunə olmağı unutmazsınız. Maksimal bəyən gəlsə çox ikinci hissəsi gələr. PUBG videolarımız davam edər. Sağ olun, salamat qalın.